Allah rəhmət eləsin Əllamə Məclisini Bihar Ənvarın 45-ci cildində, ümumiyyətlə 44-45 orada ancaq İmam Hüseynə bağlıdır. 45-ci cildində İmam Hüseyn əleyhissalamın Aşura müsibətlərini yazanda Əllamə Məclisi orada bir hadisə yazıb, o məşhur Cəmmalın məsələsi yazıb. Cəmmal dəvə saxlayana deyərlər. Sa'd ibn Musayyibdən nəql eləyirdir. Elə bir Aşura olmuşdu, onun gələn ili idi. Yəni Hicrətin 61-ci ili, bizim bu miladla da 680-cı ildə olub da Kərbəla hadisəsi. Deməli 1384 il bu milad ili ilə artıq müsəlman tarixi ilə, hicri tarixlə 1384-cü ildir bugün Kərbəlanın baş verməsi. Amma səhv eləmirəmsə milad ili ilə isə 1334-cü ildir bu il. Yəni il dönümüdür daha doğrusu. Sa'd ibn Musayyib deyir ki, Hicrətin 61-ci ilində Kərbəla olmuşdu, 62-ci il idi. Yəni bir il sonra İmam Zeynalabdin ağanın yanına getdim, dedim ağam mən istəyirəm ki, bu illəri həcc ziyarətinə gedim. Ağa dedi ki, gedin. Allah qəbul eləsin, gedin həccə ziyarət eləyin. Deyir, mən həmən ili Sa'd ibn Musayyib deyir ki, mən həccə gəldim, həcc mənə qismət oldu. Gəldim, gördüm ki, indi Allah hamımıza qismət eləsin. Həccə gedəndə birinci ki, ehram bağladın, ləbbəkləri düdün, növbəti əməl təvafdır. Gəldim ki, təvafı eləyim, Kəbənin ətrafında tək deyirəm də, insanlarla birgə təvaf eləyirik. Gördüm ki, burada bir insan yapışıb Kəbənin pərdəsindən, əlləri də yoxdur, üzü də elə qaralıb ki, elə bir yandırıblar bunu. Yapışıb pərdədən deyir ki, ilahi, məni bağışla, amma elə bilirəm ki, sən bütün yer və göy əhlində nə qədər cinayətkar, günahkar var, bağışlayarsan ancaq məndən başqa. Amma yenə də yalvarıram, məni bağışla. Sa'd ibn Musayyib deyir ki, onun bu duasını eşidən təvafda olanlar kim var idisə diqqəti yönəldi buna. Yəni bu kimdir görəsən? Kəbənin pərdəsinə yapışır, divarına yapışır və bu cür dua eləyir burada, bu cür ümidsiz dua ki, ilahi sən bütün yer və göylərin əhlinin, günahkarların, cinayətkarların da bağışlasın, bilirəm məni bağışlamarsan, ancaq yenə yalvarıram sənə deyəndə. Sa'd ibn Musayyib deyir ki, təvafı tamamladıq, yaxınlaşdıq buna. Dedik ki, iblis səni qədər məyusdur, ay bədbəxt. Şeytan səni qədər məyusdur, sən nə günahın sahibisən? Dedi ki, mən cəmmalam, yəni dəvəçiyəm mən. Və İmam Hüseyn Mədinədən Kərbalaya gələnə qədər o yüklər ki, özü İmam Hüseyn atla gedirdi, amma yüklər axı dəvələrlə gedirdi. O dəvələrin yükü gedən, o dəvələrin, o yükü aparan dəvələrin, karvanın o başçısı məndim. Yəni o dəvələri o tazdıran, məsələn, yolda saxlayanda suyun verən, dənin verən mən idim, onlara qulluq eləyən. Mən Mədinədən Kərbalaya qədər İmam Hüseynlə bir yerdə oldum. Amma elə ki gəldik, Kərbalaya çatdıq, İmam Hüseyn Aşura axşamı şamı söndürüb ki, dedi, kim istəyir geçsin? O zaman mən də gedənlərdəndim. Ancaq mən getdim, ayrıldım Hüseyndən, amma çox uzağa getmədim. Çox uzağa getmədim. Elə bir yerdə gizləndim ki, rahat şəkildə gəlim, sonra Kərbalaya baxım da, görüm hadisələr nə oldu, nə ilə nəticələndi. Deyir, bəli, Aşura günü ki, baş verdi və Aşuranın sabahisi, yəni Şam-ı Qəriban gecəsi, sabahisi, bu karvan ki, üst tutdu Kufə səmtinə, qoşun ki, çıxdı Kərbaladan, deyir, mən gəldim, Kərbalaya daxil oldum. Gördüm, Kərbalada bir neçə nəfər başsız ancaq bədən var, başqa heç nə yoxdur. Ancaq bu bədənlərin hamısı xüsusilə İmam Hüseynin bədəni nur kimi parlayır, o başsız bədən. Deyir, yaxınlaşdım, mən İmam Hüseyni dəstəmaz alanda görmüşdüm. Ona görə o, sirvalına bir, sirval bu aşağıda ərəblərin geyindiyi bizim o şalvar əvəzi olan bir paltara sirval deyərlər. Deyir, ağanın sirvalında bir bağı var idi ki, onunla bağlayardı belinə. O deyir, ağa dəstəmaz alanda mən onu görmüşdüm. Elə arzulamışdım ki, kaş bu mənim olaydı. Ona görə deyir, gördüm ki, burada fürsətdir.
yaxınlaşdım o başsız bədən. Əlimi atdım ki, o bağı götürüm. Gördüm o başsız bədənin sağ əli düşdü mənim əlimin üstünə. Həyava qurban, çünki o bağ açılsa, dayı, açıq demir. Deyir, mən İmam Hüseynin sağ əlini kəsdim. Təzədən yapışdım, sol əli yapışdı əlimdən, onu da kəsdim. Deyir, bu zaman sanki ildırım çaxdı. Başqa bir aləmə sanki düşdüm. O hadisənin dəhşətindən mən özümdən getdim. Qalanları o aləmdə görürəm. Gördüm ki, 3 kişi, bir qadın gəldilər, yaxınlaşdılar İmam Hüseynin o başsız bədəninə. Bunu Cəmmal danışır Kəbədə. Səd ibn Museyyib də nəql eləyir, yazır. Əllamə Məclisi də Biharda gətirib. Deyir ki, gördüm, onlar gələndən sonra İmam Hüseynin də sanki heç ölməyib. Durdu, əyləşdi. Əyləşən kimi dedi, salam olsun sənə ya Cəddə, ya Rasulallah. Salam olsun sənə ya atam, Əmirül Müminin. Salam olsun qardaşım Həsən. Salam olsun anam Fatimə. Deyir, bildim ki, artıq bunlar kimdilər. Və İmam Hüseyin əleyhissalam başladı şikayət eləməyə. Ki, gördünüz, məni nə hala qoydular, gördünüz, necə oldu. Deyir, xanım Fatimə Zəhra soruşdu ki, oğlum, əllərinə nə gəldi sənin? Deyir, əllər deyəndə bu tez məni göstərdi. Dedi, bu mənim əllərimi kəsdi. Və onların 4-ü də, yəni 3 məsum ağa, bir xanım Zəhra, 4 məsum, 4-ü də üzlərini çevirib mənə dedilər ki, Allah sənin əllərini kəssin, Allah sənin üzünü qaratsın və o gündən sonra mən bu gündəyəm. Mənim üzüm elə qaralıb ki, odda yanmışım. Allah İmam Hüseynin qatillərinə qiyamətə qədər lənət eləsin. Allah əhl-i beyt düşmənlərinə lənətini əsirgəməsin.